Salam əziz 5-cilər. 5-ci Beşinci sinif riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz natural ədədlərin toplanması və çıxılması, çıxılmasına aid mövzu cəmi təxmin etmə. Daha öncəki siniflərdə natural ədədlərin toplanmasını, çıxılmasını bilirik. Və artıq kalkulyatorda hesablamanı da yaxşı bilirik. Amma bəzən hesablamanı dəqiq mi etdik, yəni səhv etmədikmi bunu bilmək üçün bəzi təxmin etmələrdən istifadə edirik. Məsələn, kalkulyatorda hesabladıqda düzmü hesabladıq, səhvmi hesabladıq deyə tərəddüdümüz olur bəzən. Bu tərəddüdü aradan qaldırmaq üçün təxmin etmələrdən istifadə edirik. Bəs təxmin etmələri necə edirik? Hansı üsullardan istifadə edirik təxmin etmələr edərkən? Bəzən məsələn Fransız 1 2 ədədsin e, kitabınızda verilmiş e, nümunələrlə e, izah etmiş olsaq, nümunələr verilib ki, stadiondakı konsertə birinci gün deyir ki, 1097, 10 ikinci gündə 11358 tamaşaçı gəlib. Konsertdə iki gün, iki gündə təxminən nəcis tamaşaçı gəldiyini tapmaq üçün əlbəttə müxtəlif təxmin etmələrdən istifadə edərik ki, o zaman yuvarlaqlaşdırma aparırıq ən böyük mərtəbəyə qədər yuvarlaqlaşdır, yəni ki, soldan sağa birinci rəqəmə görə təxmin etməyə eləyirik. Yəni ən böyük mərtəbəyə görə. Daha sonra, yəni təxmin etmələrimiz daha rahat olsun deyə əlbəttə birinci yəni soldan sağa ən böyük mərtəbəyə qədər yuvarlaqlaşdırırıq. Amma rahat olarsa digərlərində yoxlayıb-yoxla gedirik. Amma ən yaxın təxmin etməni tapmaq üçün ən kiçik mərtəbələrə qədər yuvarlaqlaşdırma aparmaq lazımdır. Məsələn, konsertdə olanları təxmin edərkən ən böyük mərtəbəyə qədər e, yuvarlaqlaşdırma aparmış olsaq, təxmini deyək ki, yəni 10000-dən 10 yuxarıda 10097, digərində 11358-dir. Hər birini 10 minliklərə qədər yuvarlaqlaşdırdıq. 2 dənə 10 min, 20 min. Amma digəri, ikincisində deyirik ki, yox. Bir az da yaxınlaşdıraq. O zaman minliklərə qədər yuvarlaqlaşdırma aparırıq. Minliklərə qədər yuvarlaqlaşdırma aparanda birində 10 min, digərində də gördüyünüz kimi burada 11 min alırıq və təxmini 21 min deyirik. Amma yenə də tam hələ ki yaxınlaşmış olmamışıq. Yəni daha da yaxınlaşa bilərik və növbəti dəfə, yəni 3-cü dəfə artıq daha da yaxın olaraq yüzlüklərə qədər yuvarlaqlaşdırmaq istəyirik, yüzlüklərə qədər yuvarlaqlaşdırırıq və yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda birində 10100 alarıq, digərində də 11000, yəni digərini artıq yuvarlaqlaşdırmırıq. Nəyə görə yuvarlaqlaşdırmırıq? Beləliklə biz hesablayarkən 10000, o da 10100 sə də 11358 yəndə 11 minləri toplayanda 10000-dən minlə, 21358-ni 158 yəndə deyir ki 21458. Artıq bu dəfə daha da yaxınlaşmış oluruq. Deməli biz hər ikisini yuvarlaqlaşdırmadıq. Toplananlardan birini yalnız yuvarlaqlaşdırdıq və ən kiçik mərtəbələr çalışdıq ki, kiçik mərtəbələrə qədər yuvarlaqlaşdıraq amma əlverişli olanı, necə əlverişli olan ki, yuvarlaq seçdik və yüzlükləri topladıqda növbəti, yəni onluğu aşmayan həddə olaraq, yəni növbəti iki rəqəmli ədəd almayan e, olaraq yuvarlaqlaşdırmış olduq və sonunda nə nədik? E, dəqiq cəmə daha yaxın cəm tapmış olduq. 21458 dəqiq cəmi hesabladıqdansa görürük, necədir? 21455 təxminən 3 vahid səhv etmişik, yəni ki, 3 vahid daha çox hesablamışıq, amma bu ən yaxın hesablama hesab olunur. Çalışmaların həlli zamanı da bu təxmin etmələrdən istifadə edərək daha ətraflı çalışmaların həlli zamanı danışara keçə çalışmalaram. Əlbəttə ki, sizin üçün önəmli olan çalışmalardır. Birdə yazır ki, cəmi dəqiq qiymətə daha yaxın təxmin etməyə çalışın. Təxmin etmə üsullarınızı izah edin. Yəni təxmini riyələş bu zaman yuvarlaqlaşdırarıq. Çalışarık ki daha yaxın olsun, daha yaxın olarsa birini yuvarlaqlaşdırmağa çalışaq. Yəni toplanlardan birini yuvarlaqlaşdırarıq. Digərini yuvarlaqlaşdırmamış, çalışarık ki yuvarlaqlaşdırmaya. Məsələn, birinci A-da nə yazıb? Çalışma 6145 6145 + 3002 Əlbəttə məən aşağıda təxmin etməəndə yazaram, yuxarıda dəqiq hesablamanda yazmış olaram. Təxmin etmələr bizə lazımdır əslində. 6145. Nə hansını yuvarlaqlaşdırsaq daha rahat olar. Əlbəttə ki, baxırıq ki, va diqqətli olaq. Çalışaraq ki, məsələn, onluqlara qədər yuvarlaqlaşdıraq. Yuvarlaqlaşdıra bilərikmi? Bəli. Ta ki onluqlara qədər Birinci toplanan yuvarlaqlaşdırsa itki nə qədər olacaq? 5 vahid olmuş olacaq. İkincisini yuvarlaqlaşdırsaq 2 iki vahid olacaq. Bundan əlavə birinci toplanan yuvarlaqlaşdırsaq digərində də hələ ki yuvarlaq olmayan ədəd qalmış olacaq. Bu bizi qanı etməyəcək. Ona görə də ikinci toplananı yuvarlaqlaşdırırıq və daha az elə bil ki ə, itki və yaxud da ə, yəni belə deyim fərq daha az olmuş olacaq. Fərqə görə, yəni fərqi daha az yuvarlaqlaşdırarkən, e, elədir ki, fərq daha az olmalıdır. Məsələn, deyək ki, biz 100lüklərə qədər yuvarlaqlaşdırsaq, birincini 45 vahid burda e, fərqi yaranmış olacaq. 40 və 45 vahid azaltmış olarıq ədədi. Digərini 100lüklərə qədər yuvarlaqlaşdırsa, sadəcə yenə 2 vahid azaltmış olur. Ona görə də nə edirik? Biz əlbəttə ki İkinci toplananı yuvarlaqlaşdırara birinci olduğu kimi qalır. 6145 üstə də gələrək 3002-ni onluqlara və yoxsa yüzlüklərə qədər yuvarlaqlaşdır. Eyni ədəd almış olar, yəni 3000 alınmış olacaq. Və bunları toplayanda daha rahat olur. 6000-dən 3000 9145-i də üstünə gəlsəcək 9145. Bu dəqiq hesab ə, deyil, təxminidir. T yazıram qabağında, yəni təxmini hesabda. Dəqiq hesabda hesablamaq üçün yuxarıda olduğu kimi hesablayırıq və sadəcə 2 vahid e, fərq yarandığına görə demə 9147 olmuş olacaq. Artıq o biz e, dəqiq hesab, e, təxmini hesabı hesabladıqdan sonra dəqiq hesabı hesablayarkən o 2 vahidi üzərinə gəlib tapa bilərik. Yəni ki o fərqi nə qədər yuvarlaqlaşdırdığımızı üstünə gəlib daha rahat şəkildə dəqiq hesabda tapa bilərik keçiriş belə. Birdə nə yazılıb? Yazılıb ki 3654. 3654 üstəcə 372. Va diqqətli olaq. Yüzlüklərə qədər hər ikisini yuvarlaqlaşdırmağa çalışaq. Birincisində yüzlüklərə qədər yuvarlaqlaşdırsaq artıq 6 böyəcək 7 o, yəni 600-lük yox 700-lük olacaq və daha çox artırmalı olaraq 54-ü elə bil ki 100 etməli olarıq. Burda isə yüzlüklərə qədər yuvarlaqlaşdırsa 72-ni 100 et. Yəni 28 vahid burda artırarıq, burda isə 46 vahid artırmalı olar. Əlbəttə daha rahatı bizim üçün ikinci toplananı yuvarlaqlaşdırmaqdı ki yüzlüklərə qədər. O zaman yenə ikincisini birinci olduğu kimi saxlayarıq. Yenini yazırıq 3654 üstəcə yüzlüklərə qədər yuvarlaqlaşdırsa 400 alınacaq. 400 alınmış oldu və hesabladıqda neçə almış olaruq? 36-nın üzərinə, yəni 36 yüzlük, o da 400lük, 40 yüzlük, yüzlükləri ayrıca hesabladıq. Bir də 54 var. 54-ü də bura yazmış olaruq. Oldu nə? 4054. Daha rahat şəkildə hesabladıq və görək nə qədər səhv etdik. Biz axı 28 vahid daha çox hesablamışdıq. Az öncə hesablama eləyək. Orda bilirik ki, 372 400-ə alındısa, deməli 28 vahid daha çox hesablamışıq. 28 vahid 54-dən çıxmış olsaq, nəçi olacaq? 4000 26 almış olar. Deməli, dəqiq hesab 4026-dır. Daha sonra C-yə baxırıq. C-də yazıb 500 + 2150 = Artıq bunlardan biri yuvarlaqlı, heç bir yuvarlaqlaşdırma istifadə etməsək belə rahat şəkildə tapa bilərik. Amma yuvarlaqlaşdırma aparmış olsaq, bu zaman ikincini yuvarla, çünki birinci zətn yuvarlaq bir ədəddir sona qədər yuvarlaq olduğuna görə tam yuvarlaq ədəddir. O səbəbdən də yuvarlaqlaşdırmaq aparsaydı ikincini aparardı, amma aparmırıq. Səbəbini də izah edir ki, zətən biri yuvarlaqdı. 20 100lükdə, e, o da 500lük, elə də 2600lük. Digərində də 50 yazmış olarıq. 50-ni yazdıqdan sonra yerində qalmış oldu. Deməli nə oldu? 2650 cavabını almış oluruq. Yuvarlaqlaşdırmaq aparmadıq. Əgər yuvarlaqlaşdırma aparsaydıq, o zaman 500 birincisi qalardı, zətən birincisi. İkincisini yuvarlaqlaşdırardıq yüzlüklərə qədər. O da elə 20 və 2270 olacaqdı və bunu da hesabladığımızda 20 27 demə, 2700 cavabını alardıq. Yəni 27 yüzlük alınmış olacaqdı. Hesablayarkən yüzlük-yüzlükdə hesablayıb daha rahat şəkildə hesablama apara bilərsiniz. Hesablama üsullarını, yəni özümüzsün daha rahat üsulları öyrənməyə çalışaq. Tamam. Amma D-də yuvarlaqlaşdırmaya ehtiyac yoxdur. D-yə baxırıq. D-də nə yazılıb? Yazılıb ki 1999^999 yazırıq. 1999^999 = Hər hansı birini, ikisindən birini yuvarlaqlaşdıra bilərik. Fərq etməz. Birincisini yuvarlaqlaşdırmış olsaq 2000 alınmış olacaq. Digərini də istəsə yuvarlaqlaşdıra bilərik. Bunda 1000 almış olaruq. Təxminən neçə oldu? 3000. Cavabını almış olduq. Yəni hər ikisində zətən bir vahid e, itiriliş, bir vahid e, itiriliş, daha doğrusu bir vahid üzərinə qoymuş oluruq. 3000. Hər ikisi toplananda bir vahid üzərinə qoyduğumuza görə 3000 almışıq. Deməli, 2 dənə toplananda hərəsində bir vahid, deməli 2 vahid daha çox hesablamışıq. Ona görə də 3000-dən 2-ni çıxsaq yedə neçə? 2000. 998 zabun alır. Demə doğru hesab 2998-ə bərabər olmuş olacaq. Niyə baxırıq? Hər birini yazmağa çalışacağam. Yazıb ki 4003. 4003 + 2968 2968. Daha yaxın ədədə yuvarlaqlaşdırsa 1-ni. Yəni biz birinci toplananı istər onluğa, istərsə də yüzliyə qədər, istərsə də hətta minliyə qədər yuvarlaqlaşdırmış olsaq 4000 almış olarıq. Tam yuvarlaq ədəd almış olarıq. Ona görə də birinciyini yuvarlaqlaşdırsa, ikincisi ilə işimiz yoxdur. Olduğu kimi 2968 saxlayırıq və hesablayanda minlikləri hesablasaq eləyəcək 6000-niş, bir də 968 var. 968-də olduğu kimi yazdıq. Elə necə 6968. Baş dəqiq hesabı nəçə olacaq? Biz 3 vahid kiçiltmişdik. Deməli 3 vahid artırmalıyıq, çünki 4000-i üçüdür, bunu 4000 elədik. 3 vahid artırmış olsaq, yəni 6968 üzərinə 3 gəlmiş olsaq, eləcə 6971. Deməli, doğru, yəni dəqiq hesab 6971-ə bərabər olacaq. Və sonuncuuna baxırıq. Bir qədər yuxarı çəkək bunu. sonucunda e, yaz F yazır ki B e, yox e, 5000 5000 lirəm 7741 7741 + 685, 685 685 hansını yuvarlaqlaşdırarıq baxırıq artıq 85 yəni 100lüklərə qədər ikincini yuvarlaqlaşdırsaq sadəcə üzərinə 15 vahid gəlmiş olacaq yəni 700 alınacaq 15 vahid gələcək, amma birincini yuvarlaqlaşdırdıqda 41 vahid içiririk, yəni burada fərq 41 olacaq, digərində 15. Hansı daha yaxındır? Əlbəttə ki, ikincini yuvarlaqlaşdırmaq. Ona görə də birinci toplanan olduğu kimi qalacaq 7741, üstə gəl 700 olmuş olacaq. Hesablayarkən nə edirik? 7700-lük 70, idi, bu da 700-lük, yəni 8400-lük. Yüzlükləri yazdıq, bir də 41 var. 41-i də bura yazdığı oldu nisə 8441. Və biz nə qədər çox hesablamışdıq? 15 vahid çox hesablamışdıq. Demə dəqiq hesabı yazarkən 41-dən 15 vahid az, yəni ki 8426 yazmışlar. Deməli 7741-in üzərinə 6685 gəldikdə 8426 alırıq dəqiq hesabı. Mən elə gəldim ki, daha səmərəli olaraq sizin üçün izah edə bilərəm. Əlbəttə siz mənə qulaq asarsınız, bir də gedib müəlliminizə qulaq asarsınız. O başqa cür hesablaya bilər. Yəni hər bir müəllim özünə uyğun olaraq səmərəli üsullardan istifadə etmiş olacaq. Əgər ki başqa bir hesablamayla aparırsa, yəni o da doğru hesab oluna bilər. Yəni mən bu hesablan hesabladım. Yəni öz təxmin isollarımı da izah etməyə çalışdı. Bu qədər keçirik növbəti çalışmaya. Növbəti çalışma 2. 2-də nə yazır? Yazır verilən ədədlər arasında elə 2 ədəd seçin ki, onların cəmini tam yüzlüklərlə ifadə etmək mümkün olsun. Siz bu ədədləri seçmək üçün hansı fikirlər yürüdürsünüz? tam yüzlüklər, məsələn 11 yüzlük, 12 yüzlük, 15 yüzlük, 20 yüzlük məsələn deyir. Burada hansı 3 rəqəmlidir? 20 yüzlük ola bilməz. Məsələn, yəni yüzlüklər tam olsun. Daha ə, məsələn deyək ki, 11 yüzlük olacaq, bir də yanında onluq olsun. Yəni onluq və təklik mərtəbəsi yuvarlaq, yəni sıfırlarla ibarət olsun. Ona görə də ilk öncə seçim eləyərkən birinci ədəd, məsələn deyək ki, 110. 110 Burda nəyə fikir veririk? Onluq mərtəbəsinə fikir veririk. Biz bu onluqda olan 10-la digər ədəddə olan onluğu cütləşdirəndə bir yüzlük yarada bilərik. Onun üzərinə neçə gələndə 100 eləyir 90. Deməli hansı ki hansı ədədin ki onluq mərtəbəsi 9dusa, yəni ki daha doğrusu onluq və təklik mərtəbəsinin ə mərtəbəsindəki rəqəmlərnəmələ gətirdikdə 90 olacaqsınız. Zaten hamısı yuvarlaq qədərdir. Yəni onluq mərtəbəsi. 9dursa bunla cütləşdirmək olar. Yəni ki, ikisinin bir yerdə bir e, tam yüzlüklər əmələ gətirmiş olarıq. Ona görə də ilk olaraq 110-un üzərinə neçə gələ bilərik? 110-un üzərinə baxırıq ki, birinci olaraq 490-ı gələ bilərik. 490. Bərabərdir. 11 bu da 49 neçə eləyəcək? Əlbəttə ki 60 eləyir. Deməli nə çıxdı? 600-lük. Tamam. Digərinə baxırıq. Yenə də baxaq görək 9 sonu 90 olan varmı? Yəni ki onluğu 9 olan. Eee bəli. Bir də sonundə 590 da baxıb. Deməli 110-la 590-ı da cəmləyirik. 11-dən 59-a 70 eləcək. Budur da 700. Deməli 700 düş. Daha sonra sonu 90 olan varmı? Baxırıq ki, ədədlər siyahısında yoxdur. Deməli artıq bitirdik buların işini. Keçirik 360-a. 360-ı hansı ədədlərlənin 6 60-la 40-ı topladıqda 100 eləyir. Deməli onluq və təklik mərtəbəsinə əmələ gətirdiq. Deməli 60 varsa, digər tərəfdə 40 olmalıdır. 1-ci e, sütunda yoxdur, 2-ci sütunda yoxdur, 3-cü sütunda 840-ı gördük. Deməli üzərinə nə gəlir? 840 gəlmiş olar. 36 onluq, bu da 84 onluq neçə iləmiş olacaq? Əliyəcək. O 120 onluq bir dənə yazdıq buradən içəri də 1200. Yəni 1200-lük daha sonra Sonu 40 olan varmı? Bir də baxaq. Sonuncu sətirə də baxır ki, yoxdur. Deməli 3 360-la da bitirmiş oldu. 420-yə baxırıq. 420-yə baxırıq. Və bizə nə deyirdi deyir ki, siz bu ədədləri seçmək üçün hansı fikirləri yürüdürsüz? Yürüttük artıq fikirlərimizi. Süstə gəl. 420-nin üzərinə nə seçə gələndə 100 eləyir? 80 gələndə. Deməli bir yüzlük yaratmış olacaq orada və e, 20 1-ci sütun, 2-ci sütunda yoxdur. 2 e, daha sonra 3-cü sütunda yoxdur. 4-cüdə 980 var. 980 var. Bərabərdir 4 ilə də 13. Bu da zaten 1 yüzlük yaradı. Bunlar ikisi bir yerdə 1 yüzlük yaradı. 4 ilə 9-un cəmi 13 yüzlük. O da 1 yüzlük 14 yüzlük alınmış olacaq. Yəni ki 1400 alınmış oldu. 980-i yazdıq və başqa sonu 80 olan yoxdur. Keçirik 370-ə. Hansını ki yazırıq qarşısına işarə qoymalıyıq? Çünki bunlardan artıq istifadə etmişik. 370 yazırıq. 70-in üzərinə neçə gələndə 100 edir? 30. Deməli sonu 30 olanlara baxırıq. 1-ci sütun yoxdur, 2-ci sütunda yoxdur, 3-cü sütunda yoxdur, 4-cü sütunda 630. 630. 3 yüzlük, bu da 600lük, 900lük. Bunlar da ikisi bir yerdə. 1 yüzlük aradır, 10 yüzlük. Bu da elə indi 1000. Artıq 630-u da ə, 370 başqa yoxdur. 370-i yazdık. 490-ı yazmışıq digərləri ilə. 590-a baxırıq. 590-ı da yazmışıq, qarşısında işarəni qoymamışıq. 590-ı da yazmışıq. 720. 720 Hansı ilə düzəldə bilərik? 980 ilə düzəldə bilərik. Ona görə də 720 üstəcə 980 bərabərdir. 7 yüzlük bu da 900lük 1600lük. Onlar da ikisi bir yerdə 1 yüzlük yaradır. 1700lük yaranmış oldu. 840-ı yazmışıq. 750 və 650 qalıblar. 750-liklə 750 + 650. 50-lər bir yüzlük yaradır. 7 ilə 6 13 yüzlük. Bu da bir yüzlük 14 yüzlük. Bu qədər. Bu da çalışma 2 izahı oldu. Növbəti çalışmaya keçirik, amma buranı siləy. Növbəti çalışma 3 3-də yazır ki: 4 ədədin cəmini 2 yuvarlaq ədədin cəmi ilə əvəz edin. Toplama əməlinin xassələrini tətbiq tətbiqini göstərin. Yəni ki, 4 dənə toplanan var. Biz bu 4 toplananı 2-2 birləşdirib yuvarlaq ədəd yaradırıq. Məsələn ki, məsələn 291 birinci səhifəyə bax. 291 var. 91-in üzərinə, yəni 1-in üzərinə neçə gələndə yuvarlaq alınır? Sonuncu rəqəmə baxırıq, yəni təhrikimə 9 yan. Deməli nə olar? 291-ni yəni 209-u toplasaq 400 alınacaq. Deməli bu bir yuvarlaq olacaq. 6-ı da 4-ü topladıqda bu da deməli yer dəyişmə və qruplaşdırma xassəsindən istifadə edirik. Olduğu kimi yazaq. 291 + 56 + 209 + i 24 = qruplaşdırma aparırıq və yerləşmə aparır. Yerləşmə aparsa, yəni birinci nöqtəni açırıq, belə deyək də, 291-nə 209-u ayrı-ayrı hesablayırıq. 291 + yerləşməyəcək yəqin ki, 209 toplansın. Burada yerləşmədiyinə görə ardım burdan yazıram, biləsiniz. 56 ilə, yəni fərzi açırıq 56 + i24. Bağladıq. 291 209. Elə də 400. Baxdınız, 400 nədir? 500. Hesablama. 2 500 + 56 ilə də 24-ün cəmi Artıq bunlar 80 eləmiş olur. 80 də yəni yuvarlaq ədəd oldu. 580 də nəticə 580. 580. Az öncə də 291 ilə hə 400, o da 100, 500. Tamam. İkincisinə baxırıq. 561 + 289. 500 61 + 289 + 39 üstəcə 211 bərabərdir. Buradan yazaq bərabərliyin davamını. Yenidə qruplaşdırarıq amma hansı ilə hansını qruplaşdırsa daha rahat olacaq? Bax, 89-un üzərinə 11 gəlsək 100 alınacaq. Çarışırıq ki, yüzlük tamam olsun. Ona görə də burada ikisi də məsələn 9-la 2 son e, belə təhlük e, mərtəbəsində duran rəqəm hər e, ikisində 9, ikisində də 1dir. 9-la bir yuvarlaq ədəd alınar. Amma elə yuvarlaq al alırıq ki, yuvarlaqlar, yəni təhlükə onluğu, fonluğun hər ikisi yuvarlaq alınmış olsun, deyə. Yəni bu zür yuvarlaq ədəd ala, ala bilərsə, yəni daha çox yuvarlağı sonu yuvarlaq olanlar daha çox olsun. Ona görə də nə edirik? 561-ni 39-u cəmləyirik. 561-ni 39-u cəmləyərik. Buların cəmi bir yüzdüş, yəni bu təklik və onluğun əmələ gətirir. 61 ilə 39 bir yüzlük əmələ gətirir. Üstəcə bir də nə olacaq? 289 ilə 289 ilə 211 bərabərdir. Aşağısına yenə bərabər yazırıq. 561 39-un üzərinə gəlsək iriyəcək 600. Üstəcə 289-un üzərinə 211 gələndə bu da yəcək 500. 500-lük, o da 600-lük elədi 11 yüzlük. Yəni 1100-ə bərabər olmuş oldu. 6-nın üzərinə 5i gələrik. 11, ikidən də sıfı əlavə etdik. Bir qədər yuxarı çəkək. Tamam. Növbəti 1283 yazırıq 1283 + 238 + 117 117 + 1362 = Sonu 3 və 7. 3-nə 7 yuvarlaq ədəd yaradır, 8-lə də 2. Son rəqəmə görə ilk öncə ə, baxırıq, daha sonra digərlərlə Deməli 1283-ü 117-ni qruplaşdırarıq, yerin dəyişi qruplaşdırarıq. 1283-ün üzərinə 117-ni gələrək gəl, 238-lə də 238-in üzərinə də 1362-ni gəlmiş olarıq. Bərabər 83 ilə 17 bir yüzlük yaradır, 12 yüzlük o da 1, 13 yüzlük o da 1 yüzlük, 14 yüzlük. Deməli nə olacaq? 1400. Yüzlük-yüzlük hesablayırıq. Amma siz 83 ilə 17 bir yüzlük yaratdı, 12 yüzlük burada var, bir yüzlük də burada, 13 o da bir 1400dür. Daha rahat şəkildə hesablama qaydalarından istifadə edirik. Üstə gəl Deməli 38 ilə 62 bir 100lük yaradır. 200lük, o da 1300lük, 1500lük, o da bir 1600lük. 1600. Bərabərdir 14 16 30. 2 dənə də sıfırı yazdığı üçün 3. Yəni 1400 + 1600 = 370 olacaq. sonuncu e, misala baxırıq. 889 889 + 111 + 432 + 68 = açdıq 889 9 ilə 11-dir, 2 ilə də 8 yuvarlaq, e, yəni onluq yaranır. Ona görə də 889 yazırıq üstəcə 111. Möhtərizə bağlanır, üstəcə burada artıq yazıram. Möhtərizə açılır. 432 + 68. Möhtərizə bağlandı. Bərabərdir 889. 89-la 11 bir yüzlük yaradır. 8 o da bir yüzlük 900, o da 103000. Ə min deyəndə yəni ki 10 yüzlük min eləmiş o. Üstəcə 32 ilə 68 bir yüzlük yaradır. 6 yüzlük, bu da 4 yüzlük, 10 yüzlük, o da 1 yüzlük, 11 yüzlük. 11 yüzlük bərabərdir 10 yüzlük, bu da beləlikdə 1000 da 1100 belə də 2100. Yəni 10 üzərində 11 gələrək 2120-də yazdık 2100. Ə, əziz şagirdlər, sizdən istəyim əlbəttə ki biz bu gün sizindən sona qədər 2022-23 tədris ili olaraq başlayır. Əlbəttə gələn illərdə də bu video izahlardan istifadə edənlər olacaq növbəti illərdə də. Amma izahların davamın gəlməsi üçün sizin aktivliyiniz vacibdir. Aktiv olun ki, yəni gələcək video izahlar da davamı gəlmiş olsun. Buranı siləy daha sonra digərlərində də davam etmiş olaraq. Tamam, davam eləyək. Düşə növbəti səhifəyə keçirik. 4 nömrəli çalışmaya keçdik. Yazır ki, Nərmin aşağıdakı addımlarla hesablamalar aparmaqla 42498 + 16245 cəmini həm təxmin etdi, həm də kalkulyatorla hesabladı o təxmini cəmi haqqında aşağıdakı kimi fikir yürütdü. Deməli qarşınızda kalkulyatorda olacaq sizdə. Yəni bundan istifadə edirsiniz. 1-də yazır. İkinci kalkulyatorun adını dəyişib hesablama ə, maşinası, yəni hesablayıcı qoysaydılar daha yaxşı olardı. Çünki Azərbaycan dilinə daha uyğun olardı. Tamam. 1-də yazıb ki, soldan sağa ilk 2 rəqəmin göstərdiyi yuvarlaq ədədlərin cəmi. Yəni ki 42.000 16000, yəni minliklərə qədər yuvarlaq olaraq göstərib 42000-dən 16000-i toplayıb və elib 58000. Bu minliklər hesablandı. Daha sonra ədədin son 3 rəqəminə görə təxmini hesablamalar aparıb 498-i onluqlara qədər yuvarlaqlaşdırıb 500 alınıb, 245-i də onluqlara qədər yuvarlaqlaşdırıb 250 almışdır və bunları təxmin olaraq hesablayıb cəm 750dir. Əlbəttə ki, şifai hesablayıb və təxmini cəm 58000 + 750, yəni minliklər sinifində olanların arıza hesablandı, təhlilər sinifində arıza hesablandı və 58750 aldı. Deməli, 429498 + 16245 təxmini təqribən 58750-yə bərabər olaraq göstərmiş oldu. Hər iki toplanan artımla deyir, yuvarlaqlaşdırılmışdır. Əlbəttə ki, məsələn ki, 498-i də çoxaldıb 498 olur 500. 245 olub 250. Hər birində artım gedib burada. Və ona görə də deyir ki, deməli təxmini cavabın dəqiq cavabdan böyük olacağı məlumdur. Kalkulyatorla hesablamı aparıb və alıb ki, cəm 58743-dür. Təxmini cavab 58750 doğru cavabdı 58743-dür və 58750 böyükdür həqiqətən də 58743-dən. Siz də deyir bu qayda ilə verilən ifadələrin qiymətini təxmin edin. Təxmini cəmin dəqiq cəmdən böyük və ya kiçik olduğunu haqqında əvvəlcədən fikir yürüdün. Yəni ki, hesablamı aparmadı. Biz təxmini hesablamanı apararıq. Ondan sonra necə ki, digər ki, hə, hər ikisi artdı, hər ikisi toplanan artdı. Deməli nə olacaq? Cəm artacaq. Artacaq, azalacaq və bunları əvvəlcədən təxmin etmiş olar. Tamam. Keçək indi çalışmalara. İlk olaraq 55277 + 1371 yazırıq bura. 50 5000 277 + 1371. Bunların sonunda bunu hesablayarız, hələ ki qalsın. İc öncə minliklərə qədər yuvarlaq olaraq götürürük. 55000 + 1000 bərabərdə nəticə eləmiş oldu? 56 min. Daha sonra 100, yəni təklik sinifinə baxırıq. 100-lüklərə qədər, onluqlara 10 qədər qədər yuvarlaqlaşdırsa 277-dir. Bunu 277-ni təxminən onluqlara qədər yuvarlaqlaşdırmsa 280 almış olarıq. Daha sonra 371-dir. 371-dir. Bunu isə onluqlara qədər yuvarlaqlaşsa 370 almış olarıq. Birində 3 vahid böyüdü, digərində 1 vahid kiçildi. Deməli, nə oldu? Böyümüş oldu. Əla. Və 28-i 37-ni toplamış olsaq 65 eliyəcək. Deməli, nə oldu? 280-lə 370-i topladıq bərabərdir edirdi neçə? 650. 56000-dir. Bu da 650 deyir ki, 56000 + 650 = 56650. Təxmin edirik ki, böyük olacaq. Yəni bizim təxmin təxmini hesablamanız hesablamanız böyük olacaq. Çünki 1-ni 3 vahid artırdıq, digər hip yalnız bir vahid kiçiltdik. Deməli artırdığımız daha çox oldu. Daha çox artırdıq. O səbəbdən də təxmini hesablamamız da böyük olacaq. Yəni təxmini aldığımız ədəd dəqiq hesablanmışdan böyük olacaq. Dəqiq hesabı hesablayanda artıq kalkulyatora mənə ehtiyac yoxdur. Biz bilirik ki 2 vahid çox hesablamışıq. 2 vahid bölmüşük. Burda 3 vahid böltdük, bundan birini çıxdıq. Deməli nə olacaq? 2 vahid azaldarıq, yəni 56650-ni 2 vahid azalsa olacaq 56648. Deməli, dəqiq hesab olacaq 56648. Yəni heç kalkulyatora da ehtiyac olmur. Həqiqətən də bizim təxmini hesabımız 56650 bölünsü 56648-dən Birincisini hesabladıq, bitirdiq. Yəni bu qayda ilə digərlərini də hesablamış oluruq. Vaxt bir qədər çox getsə belə bir xeyli də çalışma var. Çalışmalarla baxmamışam. Görək e, digər çalışmalarda qarşımıza nə çıxmış olur. Növbətiyə baxırıq. Yəni birinci sütunda ikinci misala baxırıq. Yazır ki, 442.300 93 yazırıq bura. 442000 393 + 55000 438 438 = İcəncə minlik sinifinə qədər yuvarlaq edirik, yəni ki ə, hər zaman belənsəyəsək daha rahat olmuş olacaq. 4000 400 ə 1400 yəni 442.000 + 50 5000 bərabərdir. 442-nin səhnə 55 gəlmiş olsaq, heç 497. 497.000. Əla. Sonra son üç rəqəminə baxırıq. 393-ü 393-ü onluqlara qədər yuvarlaqlaşdırırıq. Bu o yaradək 390. 2 kildi, 3 vahid. Digəri 438. 438-i onluqlara qədər yuvarlaqlaşdırdıq, oldu nəcə? 440-70 oldu. Bu isə böyüdü 2 vahid. Yəni burada +2 yazaq, özümüzsün qeyd edək. Burda isə -3, yəni 3 vahid kiçildik. Cəmi burada 1 vahid kiçilməmiş olacaq. Deməli, artıq biz burdan biririk. Təxmin etdiyimiz ədəd nə olacaq? 1 vahid kiçik olmuş olacaq. Və hesablamı aparmış olsaq 497.000 üstəcə gələcək 390-la. Tamam, onları cəmin bir dəfəlik yazıram. Siz istəsəsiniz hesablayın. 39-la 44-ü toplamış olsaq əyəcək 83. 9 da 83 0 da yazdı 830. Bu da bərabərdir 4097830 zabun aldıq. Hesablamalar siz diqqət edirsiniz, sifahi hesabladım, bəlkə də nə isə yanlış olsun. Və biz artıq bilirik ki bizim aldığımız təxmini hesab kiçik olacaq. Nə qədər kiçikdir? 1 vahid kiçikdir. Yəni 1 vahid böyütməli. Demə dəqiq hesab olacaq. 4900 4497831 və deyirik təxmini hesab 497830 kiçikdir 497831-dən. Bu qədər, bu da ikincisi getdi. Artıq ikisini həll etmiş olduq. Mənə elə gəlir ki, əgər ki, izlədirsə başınızı ağrıtmıramsa daha gözəl ə, üsullar öyrənmiş olursunuz. Və çalışın ki, diqqətlə qulaq asın və şərh bölməsində fikirlərinizi yazmağı unutmayın. Təklifiniz ola bilər, hətta belə də ki, irazınız belə olsa, yazın. Narahat olmayın, bəyənirsinizsə bəyən düyməsini basın. 238 ə, digəni 238493 238400 90. Arçıvses. 493. Üstəcə 21000 23. Aha. Daha sonra Neyniriç işöncə minlik sinifini hesablayırıq 238000 üstəcə 21000 bərabərdir. 238-in üzərinə 21 gəlmiş olsaq, eləcək 259. 259. 1000. İndi nəyinirik? Təhli sınıfına baxırıq. 493 var. 493. Onluqlara qədər yuvarlaqlaşdırmış olsaq, eləcək 490. 3 vahid azaldıq bunu gediririk üstə. Daha sonra təhli sinifində ikinci e, toplananda 23 var. 23 bunu da onluqlara qədər yuvarlaqlaşdırmış olsaq, eləcə neçə 20. Bun da 3 vahid, cəmi 6 vahid çıxdı. Artıq bilirik, təxmini hesablamamız 6 vahid kiçik olacaq. 490-la e, 227 daha sonra toplayarıq. Yəni biz bir addım irəli gedək, belə deyək də. 259.259-nun üzərinə gəl 400 90-la 20-nin cəmi 510 eləyir. 510 gəlmiş olsaq, eləyəcək 259.510. Əla. Nəçə vahid kiçikdir? Dedik ki 6 vahid. Deməli 6 vahid bölsək Dəqiq hesabımız olacaq 259516. Təxmini hesabımız kiçik oldu 259510 kiçikdir 259516-dan. Bu da getdi. Növbətinə baxırıq. 52 52783 52783 üstəgəl 5408 bərabərdir 50 minliklərə qədər yuvarlaqlaşdır 52000 yəni yuvarlaqlaşdırmaq yəni elə bir ki soldan sağa ilk iki rəqəmin göstərdiyi yuvarlaq ədədləri hesablayırıq İç içə rəqəm belə oldu. Minliyə qədər olan yuvarlaq, minliyə qədər hamısının yuvarlaq olaraq göstərir. Yəni son təhlikə onluq yüzüyü sıfırlayırıq, sıfırla yazırıq, ayrıca hesablayırıq. Minliyi də burada 5 minlikdir. Topladıqda 52000, min, o da 5057 min olmuş olacaq. 1-ci toplanıda 783, 783-ü onluqlara qədər yuvarlaqlaşdırsaq, olacaq 780, 3 vahid kiçildi. Daha sonra 408-də, 408-də onluqlara qədər yuvarlaqlaşdırsaq, olacaq 410. 2 vahid böyümüş oldu. Böyütmüş olmuşuq, deməli 2 vahid böyüdü bu və 3 v ayı kiçildir, 2 v ayı böyüyübsə, kiçilən daha böyük olduğuna görə, deməli nə oldu? Kiçilmiş oldu. Yuvarlaq təxmini hesablamamız kiçik olacaq. Tamam, indi gəl təxmini hesablamanı tamamın yazmış olaq. Ə, deyirik ki, yazaq da burada 780 üzərinə gəl 410, bunlar da cəmləyək. Bu da eliyəcək. Demə 78 üzərinə 41 gəlmiş olsaq, 119 0 da yazıq 1190 1190 1190 bunu bir qədər cərəc hesablayıb açan iç iç rəqəmin orada yazaydıq ki daha rahat olardı. Yoxdur o baş olsun 1190 olmuş oldu. Və hesablasaq eləcək 57000 üstə gəl 1190 bərabərdir 57000-dən 1 elə də 58000 bu da 190 190-nı da yazırıq bura elə də 58190 amma ə, bizim bu təxmini hesablamamız oldu dəqiq hesablama isə deyirik ki bir vahid yəni böyük olmalıdı çünki iki çıtmışıq biz bir vahid böyük olacaqsa nə olacaq 58191 olmuş olacaq 58191 olacaq və bizim təxmini hesablamamız 58190 kiçikdir 58191-dən. Hesablamalara diqqət edirsiniz, bəlkə də hansısa hesablamada yanlışlıq olub, yazarsız şərh bölməsinə. Davam edirik. Növbəti 65087 65000 87 + 41701 41701 İki çi rəqəmi e, yuvar, elə ki, rəqəmin göstərdiyi yuvarlaq ədədi yazsaq, o olacaq 65000 + 41000 = 65-in üzərinə 41 gələndə 10670 olacaq. Digərinin artı 87-ni yuvarlaqlaşdırsaq onluqlara qədər alınacaq 90. Üstə görə 3 vahid artdı. Burda 701-i onluqlara qədər yuvarlaqlaşdırmış olsaq 700 alınmış olacaq. Bu isə 1 vahid kiçilmish oldu. Artıq 1 2 2 vahid böyüyüb təxmini hesablamanız böyük olacaq. Və təxmini hesablamanı hesablayarkən 106000-in üzərinə gələrək 790-ı 790 bərabər deyəcək 106790. Bu təxmini hesabdır. Dəqiq hesab bundan 2 vahid böyük olacaq və ə, kiçik olacaq, yəni bu böyük idi. Və bərabər deyiləcək 106780 eləmi? 780 7 düzdür. Nə düzdür? 87, 787. Bu qədər və indi müqayisə edirik. Deyirik ki, 106790 böyükdür 106787-dən. 2 vahid başlayın. 2 vahid, burada 87 yox. Deyirəm ki, bax 2 vahid idi, mən 3 vahid kisidim. 3 vahid böyüdü, 1 vahid kiçildi. Deməli burada 1 vahid, 2 vahid fərq qalmış olacaq. Ona görə də 88 olacaq. Bu da 88 olmuş olacaq. Yəni 106788 cavabı almış olaraq. Əslində bu hesablama daha rahatdı ki, bunu hesablayarkanda, birbaşa hesablayarkanda ala bilərsiniz. Sonuncu sizin üçün qalsın, özünüz yazarsınız. 5-ə baxırıq. Görək 5-ci çalışmada nə yazıb. Sonuncu sizə saxlayım amma yazırsız şərh bölməsinə yazarsınız. Uzun da olsa, yəni vaxt itkisi bəlkə də aparmış olarsınız. Əgər ə, mümkün olarsa şərh bölməsinə yazarsınız. Görünürsüz necə yazırsınız. Yəni siz necə hesabladınız? Və şərh yazanların hər birinə, bəyənənlərin hər birinə də təşəkkür edirəm. 5-də nə yazırdı? Yazır ki, A. 32652 + 26343 cəmini təxmin edin. Təxmin edəyirik. İlk öncə gəlin addımları oxumadan öncə yoxsa oxuyaq 1 yazır. Sizin apardığınız təxminlərə görə cəm də Cəmədən böyük olar yoxsa kiçik? C də yazır ki, cəmi dəqiq qiymətlərin qiymətinə daha yaxın qiyməti təxmin etmək üçün hansı yuvarlaqlaşdırmalar aparmaq daha əlverişlidir? Yuvarlaqlaşdırma apararıq, amma ə, Biz az öncə yazdığımız bir neçə, yəni bildiyimiz bir neçə üsullardan istifadə edə bilərik. Onluqlara qədər yuvarlaqlaşdırma, hər ikisini yuvarlaqlaşdırırıq, birlikə yuvarlaqlaşdırırıq. Yəni bunların hər ikisindən hər üsullardan istifadə edə bilərik. Amma daha yaxın, yəni bizə yaxşı ki oxuduq, C də deyir ki, cəmi dəqiq qiymətə daha yaxın qiymət təxmin etmək üçün hansı yuvarlaqlaşdırmanı aparmaq əlverişlidir hesablamanı apararkən hər ikisini yuvarlaqlaşdırsaq daha yaxşı olacaq. Nəyə görə? Özəki minliklərə qədər yuvarlaqlaşdırarıq. Nəyə görə minliklərə qədər yuvarlaqlaşdırırıq? Çünki minliklərə qədər yuvarlaqlaşdırmış olsaq, biri ədədlərdən biri əlbəttə ki, böyüyəcək, yəni toplananlardan biri böyümüş olacaq, hərisi 348 vahid ticari 343 vahid kiçilmiş oldu. Hardası bir-birinə daha yaxın e, olacaq. Yəni e, 48 vahid böyüdü, yəni 348 vahid böyüdü, 343 vahid kiçilmiş olacaq ki, burada sadəcə 5 vahid fərq var ki, 5 vahid daha çox e, almış olarıq. Artıq burada B-nin də cavabını alırıq ki, bizim apardığımız hesablamaya görə e, dəqiqcəmdən böyük olar ə yəni, təxmini e, cavabımız bizim təxminlərimiz dəqiqcəmndən böyük olar. Artı bunların hər birinə cavab tapdıq ama gəlin hesablayaq. Deməli 32652 + 26343. Yuvarlaqlaşdırırıq. Neçiyə qədər? Minləşlərə qədər yuvarlaqlaşdırırıq. Aşağısından burdan yazırıq. Təxmini bərabərlik edəcəyik. daha doğrusu təxmini bərabərlik çünki dəqiq hesablamanı da aparmalıq. Ona görə də təxmini bərabərlik aşağıdakı. 32000, yəni minliklərə qədər 32652-ni minliklərə qədər yuvarlaqlaşdırmış olsaq, olacaq 33000. Digərini 26343-ü 26340 minliklərə qədər yuvarlaqlaşdırmış olsaq 26000 olmuş olacaq. Və bizim təxmini cavabımız 33000 + 26000 düz yazırıqdı. 26000 bərabərdir 659000. 59070 olacaq. Nə qədər ə, böyüdü bu? Yəni 343 idi, ə, kiçildi bu 343 vahid. Bu isə 300 48 vahid böyümüş oldu. 348 vahid böyüdü. Yəni 8 ə, 5 vahid nə olacaq? Böyüyəcək və dəqiq hesab nəçi olacaq? Ə, 5 vahid kiçik olacaq. Yəni 59000-dən 5 vahid kiçik olacaq və olacaq 50 9000 995 olmuş olacaq. 59 deyirəm başlayım. 58. 59 yazdım. 58995 olmuş olacaq. Düzgün e, cavab budur. Aha hesablayarkən e, hansı böyükdür? Bu, yəni bu A-nın cavabı hesabladıq A idi. B-ni necə hesablayırıq? B-ni hesablayarkən artıq əvvəlcədən demişdik və həqiqətən də deyirik ki, böyük olacaq 59.000. Yəni təxmini hesabımız böyükdür 58.995 və e, cəmi dəyər qiymətə daha yaxın qiymət təxmin etmək üçün hansı yuvarlaqlaşdırmadan aparmaq lazımdır? C-nin qiyməti də minliklərə qədər yuvarlaqlaşdırma yazmış olarsınız. Bu qədər hər iki toplananı minliklərə qədər yuvarlaqlaşdırma daha yaxın hesablama almış olaraq. 6-da nə yazır? Yazır 5145, 6075, 8787, 6705. 4950 ədədləri arasında təxmin etmələrlə elə ikisini seçin ki, cəm 10.000-ə 10 15.500-ə daha yaxın olsun. Elə ikisini seçək ki, 10.000-ə 10 yaxın olsun. Elə ikisini seçək ki, 15.500-ə yaxın olsun. Və ə, 1000-ə yaxın olması üçün əlbəttə ki minlik mərtəbəsində duran rəqəm hər bir dörd rəqəmli ədəddir. Minlik mərtəbəsində duran rəqəm 10-a yaxın olmalıdır. 9, 11, 12 12-dən böyük olmamalıdır və əlbəttə ki 12-dən kiçik ola bilər. Buna görə də biz minlik mərtəbəsində duran rəqəmə baxırıq ki 5. 5-lə hansını hesablasaq altını hesablaya bilərik, təxminən yəni 2cə 10.000-ə yaxın olmuş olsun. Daha sonra 5.000-dən 4.950-ni hesablaya bilərik, yaxındır, amma digərlərini hesablamaq olmaz. Digərlərinin artıq 8.785-lə 6.705-i hesablasaq, 8.785-lə 6.075-i hesablamış olsaq, Nə olacaq? 15500-ə yaxın ədəd almış olar. Ne edirik? İçəncə 5000 145-lə neçəni hesablayırıq? 4950-ni. 4950-ni hesablayırıq. Ona deyir ki, ikisini seçin ki, cəm 10000-ə 10 yaxın olsun. E, yəni təxmini 10000 olmuş olsun. Yuvarlaqlaşdırmış olsaq, yəni burada birində olacaq 5000 minli şərəyə qədər yuvarlaqlaşdırırıq. 5145-i min, e, minli şərəyə qədər yuvarlaqlaşdırsaq olacaq 5000. Digərində 4950-ni də, 4950 də minli şərəyə qədər yuvarlaqlaşdırsaq təxminən nəçi olmuş olacaq? Bu da 5000 olmuş olacaq. Və deyirik ki təxminən 5000-dən 5000 10000 eləyirik. Deməli nə oldu? 10000 cavabını almış olduq. Daha sonra yəni 10000-ə qədər yuvarlaqlaşdırma istənilir bizdə. Əlbəttə ki 5145-lə dedik ki 6075-i də toplaya bilərək 6075 Bu da bərabərdir təxminən bərabərlik olmuş olsa 11000-ə yaxın ədəd almaq lazımdır. Yəni 11000 ala bilərik. Daha sonra da bunu da yuvarlaqlaşdırmış olsaq, gəlin e, yuvarlaqlaşdırmadan öncə hesablayaq. Bir dəqiqə. Bunu bucır yazmayaq. Bucır yazsaq. Bu cür də yaza bilərik, amma gəl hesablaq daha sonra. Dəqiq hesablaq daha sonra da yuvarlaqlaşdır. Neyirik? 5145 + 1də 6075 = neçə itmiş olacaq? 1122070 olacaq. 11220 11220 yox. Nə e, tamam, 11220 düzdür. 4575 120 11220. Bunu da yuvarlaqlaşdırsaq, 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda 10 min cavabın alınmış olur. Bizə lazımdır ki, o minliklərə qədər yuvarlaqlaşdıraq. Daha sonra 5145-in üzərinə bir də nəcə gələ bilərik? 4950 gələrik. Bu da bərabərdir. Bunları cəmləmiş olsaq, yəni dəqiq hesablayırıq, çünki kalkulyatorla hesablayırsınız. 5000, 4000, 9000, 9900, 1090... 10000, 10000 95 cavabını almış oluruq. 10090 digər 10095 Bunu da 10 minliklərə qədər yuvarlaqlaşdırmış olsaq, 10 min cavabını almış olarıq. Hesablamalar e, yəni mən şifahi hesablayıram, siz kalkulyatorla hesablayırsınız və ya da e, dəqiq hesablama etdikdən sonra yuvarlaqlaşdırarsınız. Təxmin etmələrlə hesablayırıq da, yəni təxmin edirik ki, bu e, bu cür olsa 10 minə yaxın olmuş olacaq. Daha sonra 8785-nə 6705-i 8000 785-nə 6705-i toplamış olsaq, bunları topladıq da, əlbəttə yüzlüklərə qədər yuvarlaqlaşdırmış olarıq ki, bu da eliyəcək 15000 490 15490 70 olur. 15490 90 bu ikisi bu da 100 Deməli 15490. Düz 15490. Bunu da yuvarlaqlaşdırmış olsak, yüzlüklərə qədər 15500 zəhabın almış oluruq. Bu qədər keçiliş növbəti çalışmaya. 7-də nə yazır? Yazır ki, qiyməti 10000-dən 10 kiçik olan cəmlləri təxminlərinizə görə seçin və hesablayın hesablamaları siz apararsınız çünki adi hesablamalardır. Toplananların ən böyük mərtəbəsindəki rəqəminə diqqət yetirsəm seçə bilərəm. Yəni ən böyük mərtəbəsinə görə hesablayıram ki, 10000-dən 10 kiçiklər olsun. Necə 10000-dən 10 kiçiklər olacaq? O zaman məsələn, deyək ki, minlik mərtəbəsində duran rəqəm ikisini toplayanda 9-dan kiçik olsun və ya hətta digər iki rəqəmin də toplamı da artıq yeni bir minlik yaratmasın. Bunlara diqqət eləyirik. Yəni. Əgər ki minlik mərtəbəsində duran rəqəmlərin cəmi 8 olarsa, bu artıq 10000-dən 10 kiçik cavab almış olar. Ona görə də A birinci doğrudur. Daha sonra 9 ilə 87, bu doğru deyil. Üstündən xətcək. 9 + 8 = 17. Yəni artıq 17000 edir. Minliklərin cəmi 17000-dir. 6 ilə 3 9 eləyir. 4-lə 2, yəni yüzlüklərə baxanda ki, növbəti bir minlik əmələ gətirmirsə, 4-lə 2 600 eləyir. Deməli nə olacaq? B doğru cavabdır. Çünki 9000 nələr? Yəni 10000-dən 10 kiçik olacaq. 9600 neçə olacaq? Yəni 700 də olmur hətta. Daha sonra y-yə baxırıq. Tamam, mən sütun şəklində baxıram. 5 297 bu da 10000-dən 10 kiçikdir. 4000 bu da 500 bu da kiçikdir. 9470 deməli bu 10000-dən 10 böyük olacaq. Çünki 9000-də 534-nı 470-in cəmi artıq 1 minlik əmələ gətirir və 9000 o da minlikdən böyük bir ədəd olduğuna görə 10000-dən 10 kiçikdir. Deməli F-lə D variantları çıxmaq şərtiylə digərləri yaratmış olur. Hesablayarsınız. Bir də baxaq sonuncu sınaqma 8. Bura qədər izlədiyinizə çox sağ olun. Təşəkkürlər. İnanıram ki, bəyəndiniz. Bəyənmədinizsə də canınız sağ olsun. Mövcud qanunvericiliyə görə bələdiyyə sədri vəzifəsinə namizəd ən azı bütün seçicilərin sayının yarısından bir nəfər çox sayda seçicinin səsini qazanarsa, bu vəzifəyə seçilə bilər. Keçiriləcək yeni seçkilərdə qalıb olmaq üçün namizəd ən azı 8080421 səs toplamalıdır. Bu seçkilərdən cəmi neçə səs sesi, seçicinin iştiraçı nəzərdə tutulur deyir. Deməli biz oxuruq ki, qanunvericilərə görə qalib olması üçün ən azı yarıdan bir vahid çox olmalıdır. Deməli, əgər namizəd qalib gəlməsi üçün, yəni bu seçkidə 80421 nəfərə ehtiyacı varsa, deməli o 1 nəfər Artıq bunu yarısından bir nəfər çox deməkdir. Ona görə də seçicilərin yarısı nə qədər edəcək? 80423. 80000 421-dən 1-i çıxsaq yarısına. Çünki bu bir nəfər artıq bunun qalib gəlməsini göstərir. Yəni ən azı bir nəfər də yarıdan çox olarsa, bu qalib gəlir. Deməli yarısı nə qədərdir? 80420 nəfər olacaq. Bu 8000 yazdım. 80420 nəfər olacaq və bizə deyir ki bu seçkilərdə cəmi neçə seç e, səsinin iştiraşı nəzərdə tutulur? Əgər şey 80420 yarısıdsa 80420-ni ya toplayarıq ya da ki vurarıq 2-yə, yəni 2 dənə üst-üstə gəlmiş olarıq. Bu da bərabər edəcək 420-ni elə də 800. Beləcə 160840 800 40 Deməli, burada bu seçkidə 160840 səsizin iştiraki nəzərdə tutulmuşdur. Bu qədər bu sonuncu oldu. Növbəti video izahda görüşənə qədər hər bir sağ olun.